Şirkət rəhbərləri başa düşməlidir ki, güclü sağlam menecerlər biznesin dayaq sütunlarıdır. Daimi tənqid və mübarizə şəraitində işçilərin gücünü yersiz mətləblərə sərf etdikdə, onların iş bacarıqları minimuma inir. Ona görə də müdürlər kollektivdə maksimum potensialla işləyən personal istəyirsə, onların iş şəraitinin, psixoloji rahatlığının təminatçısı olmalıdır. Bu sözləri STV ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor Verilişində Baku City Hospital-ın psixiatrı Həlimə Qəmərlinskaya deyib. Daha güclü, daha səriştəli, daha belə deyək, peşəkar olan əməkdaşa hücum, psixoloji təzyiq. Bunu mən tez-tez görürəm. Mən özüm də olmuşam o təzyiqin qurbanı. Sadəcə psixoloji olaraq belə zəif deyildim ki, o təsirlər mənə, təzyiqlər negativ təsir göstərsin. Yəni, amma hamı eyni deyil axı. Yəni, hamı o psixoloji cəhətləri başa düşmür. Həqiqətən özündə günah başlayır axtarmağa, özgüvən düşür, iradə düşür, hansısa hədəflərə çatmaq bu, necə deyək, o qüvvə itir. Çox vaxtın həm necə? Həm də fokuslana bilmir insan işə. Sən cəbhəyə gəlmişsən, yoxsa hədəflərə çatmağa gəlmişsən. Çox vaxtı mobbing necə formada bir üzə verir? Məsələn, birləşirik, tutalım ki, nahara gedirik. Birdən də tam Günel xanımı çağırmırıq. Sonra Günel xanım deyir ki, mən niyə demisən? O yaddan çıxdın, biz getdik. Ya da ki, e-mail gəldi çox vacib bir məlumatla. Günel xanıma göndərilmədi. Soruşursa, mən niyə bilmirəm dəyişikliklər barədə? Oy, maili yaddan çıxdı adres tərəfindən yazmağa sizin adresinizi, e-mailinizi. Və yaxud giririk rəhbərin yanına, deyirik ki, bu nəyə lazımdır? Oturmuşduq, yaxşı işləyirik, bu təzə əməkdaşı Günel xanımı gətirmiş. Nə verir o şirkətə? Ancaq elə ora-bura gəzir, yalandan hay-küy salır və s. Bir işi yox, nəticəsi yox. Və başlayırıq yavaş-yavaş Günel xanımın nüfuzunu rəhbərin gözündə salmağa, aşağı salmağa. Bir dedik, iki dedik, Həlimə girdi, digər əməkdaş girdi, o girdi, bu girdi. Artıq rəhbər deyir ki, həqiqətən nəyə lazım idi? Və oca bir necə deyə, yanaşma formalaşır. Yaranır, formalaşır ki, negativ. Siz də hiss edirsiniz. İndi siz birbaşa Həliməni günahlandıra bilməzsiniz. Mən sizə qarşı heç bir təhqir etmədim. Heç bir aqressiv davranış etmədim. Həlimə Qəmərlinskaya zəhərli iş münasibətləri mövzusunda danışarkən həm müdirlə əməkdaşlar, həm də həmkarlar arasında psixi sağlam olmayan zəhərli münasibətləri təhlil edib. Verilişi Medical Media Life YouTube kanalından izləyə bilərsiniz.